191 sağlık merkezi adlı veriyoruz bize. Tabii, tabii, yani tercüme bir şey. Ya da aldık beni, götürdük beni. Sol vermiş kanım, bes budu budu. Dedi, hede böyle daxili kararı. Dedim, laf yaşı, daxili kararın nömrəsini, sərəncamın nömrəsini, kararın nömrəsini. Mənə deyim, biz istiyor, hüququ işlem başladık. Şikayet edelim bununla bağlı məhkəm. Dedim, daha bu verdiğine bir sevgilimlə danışıram, trip atır mənə. Yani bu çağrı xidməti, 195 çağrı xidməti vətəndaşı trip atır.